Bura Azerbaycan'dır. Bakı vaktiyle saat 10.00. Azerbaycan televizyonunun efirinde Aslı ve Haber izleyirsiniz. Haberlerin 10 buraxılışını Tural Məmmədli təqdim edir. Salam, sabahınız xeyir, hörmətli izləyicilər. ASV Xəbərin saat 10-u olan buraxılışını istəyirsiniz. Ən son və dəqiq məlumatlarla qarşınızdayıq. Bugün milyonlarla insanın diqqəti paytaxt Bakıya yönəlib. Bu dəqiqələrdə Formula 1 və Formula 2 üzrə Azərbaycan Qran Prisinə start verilir. Azarkeşlər 3 illik fasilədən sonra Qran Prini tribunalardan izləyə bilirlər. Yarışın bugünkü proqramına əsasən Formula 1-də 2 sərbəst yürüş, Formula 2-də isə sərbəst yürüş və sıralama turu keçiriləcək. Azərbaycan Qran Prisi iyunun 12-sində yekunlaşacaq. Yerli azarkeşlərin də böyük maraq göstərdiyi bu yarışı tamaşaçı qismində xeyri sayda xarici turist izləyir. Azərbaycan Qran Prisini dünyanın bir sıra nüfuzlu idman televiziya kanalları vasitəsilə izləmə imkanı var. Formula 1 yarışlarının tamaşaçı auditoriyası 1,5 milyard nəfərə yaxındır. Azərbaycanda isə Formula 1 yarışları İdman TV vasitəsilə canlı yayımlanır. Bakı halqasında fan zonanın qapları saat 10-da açılıb. Saat 12.35-də isə Formula 2 sərbəst yürüşləri başlayacaq. Daha ətraflı məlumatı bizimlə birbaşa bağlantı olan əməkdaşımız Fərid Ramazanov çatdıracaq. Fərid, salam, hər vaxtın xeyir. Yenidən Qran Priyə start verilir. Ümumi APAV haqqında istərdim əvvəlcə başlayaq. Salam, sabahın xeyir olsun Tural, hər vaxtın xeyir. Ətraflı məlumat verdin. Həqiqdən də dediyin kimi saat 10-dan etibarən fanzonanın qapları açılıb. Saat 12.30-dan etibarən isə artıq Formula 2-də sərbəst sürüşlərə start veriləcək. Biz hazırda Formula 1-də, Formula 2-də bizim trasımızda əsas hadisələrin baş verdiyi məkanlardan birindəyik. Start-finish düzlüyüdür bura. Operatorumuz da təqdim edəcək. Məhz bu uzun düzlük Formula 1-də təqvimdə bütün yarışlar arasında ən uzun start düzlüklərdən biri sayılır. Məhz dediyim kimi burada ən maraqlı hadisələr baş verir və yeri gəlmişkən bura nəinki ölkə mediasından, yerli mediadan, ümumiyyətlə xarici mediadan da kütləvi informasiya vasitələri, televiziyalar çox da buraxılmır. Yalnız eksklüziv yayım hüquqına malik televiziyaları bu sahəyə buraxırlar. Biz də hazırda buradayıq. Çünki dediyimiz kimi eksklüziv yayım hüququ Azərbaycan televiziyası və İdman TV-yə məxsusdur. Son hazırlıqlar gedir. Maraqlı görüntüdür. Biz race control maşınını izlədik. Trasın hər bir hissəsini, hər bir santimetrini diqqətlə yoxluyurlar, araşdırırlar və dediyim kimi bugün saat 12.30-dan etibarən Formula 2-də artıq sərbəst sürüşlər. Ardınca isə Formula 1-də günorta saat 15.00-dan etibarən sərbəst sürüşlərə start veriləcək. Yəni, bugünün proqramı təqvimi əsasən bununla bağlıdır, amma gün ərzində hər hansı bir yeniliklər olarsa, komandalarla bağlı yeni xəbərlər çıxarsa, biz bunu hər idman xəbərin və yaxud da ki, Azərbaycan televiziyasındakı xəbərlərin hər buraxılışında bu barədə ətraflı məlumat verəcəyik. Hələlik son məlumatlarımız bunlardır. Fərid, sənə daha bir sualım var. Mən bilirəm ki, hər zaman Bakı trekindən əvvəl bu pilotların öz aralarında da bəzi söhbətləri olur və onlar Bakı trekini həyəcanına görə çox sevirlər, çox xoşlayırlar. Bilirəm ki, onlarla ünsiyyət imkanı da olub sənin. Bu dəfə nə fikirdədirlər? Darıxıblar yəqin paytaxtımız üçün. Həqiqətən də bu belədir. Çox yaxşı müşahidə aparmışsan sən. Xüsusən də dünən burada McLaren pilotları ilə görüşmək fürsətimiz oldu. McLaren komandası məlumat üçün deyim kimi bu mövsümə, yeni çempionata heç də yaxşı başlamayıb. İstər Lando Norris olsun, perspektivli və ən istedadlı pilotlardan olsa da mövsümə bir o qədər də yaxşı başlamayıb. Və eyni zamanda Daniel Ricciardo, avstraliyalı pilotla bu mövsümdə çox da yaxşı, yəni ondan gözlənləni hələ ki verə bilmir. Amma dünən onlarla ünsiyyətimiz oldu.
oldu və çox pozitiv yanaşırlar həmişəki kimi. Bakı trasına ümidləri hədsiz böyükdür. Çünki burada bizim trasımızın əsas unikallığı ondan ibarətdir ki, istənilən pilotun burada qalib gəlmə ehtimalı var. Yəni ən zəif komandanın, çempionatın ən zəif sürücüsünün belə burada qalib gəlmə ehtimalı var. Onun yerdə McLaren sürücüləri də mövsümə pis başlasalar belə bura tam olaraq köklənibler. Qələbə qazanmaq əzmindədirlər. Özə xatırlatmaq istəyirəm ki, Daniel Ricciardo'nun bu mənada hətta şəxsi təcrübəsi də var. Üzdü keçmiş komandasında olmuşdu. Red Bull komandasının heyətində burada qalib gəlsə də, amma hər bir halda karyerasında burada bu trasda qalib gəlməyi bacarıb. Yəni nümunə kimi onların adını çəkə bilərəm. Digər pilotların hamısı da burada təbii ki, çox iddialıdırlar, istəklidirlər. Biz də təbii ki, yarışın başlanmağını və pilotların çıxışlarını, məharətlərini gözləyirik. Təşəkkür edirik Fərid məlumatlara görə, minnətdarıq, hörmətli izləyicilərimizə də xatırladaq ki, bizimlə birbaşa bağlantıda əməkdaşımız Fərid Ramazanov idi. Mövzunu davam etdirir. Paytaxtın hər yerində formula yarışlarının həyəcanı hiss olunur. Digər əməkdaşımız Vəfa Ağabalayeva da formula yarışlarını izləyənlər sırasındadır. Təəssüratlar necədir görəsən, bunu biz birbaşa bağlantıda öyrənəcək. Vəfa, salam, sabahın xeyir. Bu dəfə söz səndədir, ümumi APAVA-dan istədiyi danışasan. Sabahınız xeyir Tural, həm sizə, həm tamaşaçıları salamlayıram. Hazırda biz Kukla Teatrının düz yanındayıq və bilirsiniz ki, burada da qapı var və ümumiyyətlə Targovudan, yəni Targovu kimi tanıdığımız ərazidən bura keçən həm azarkeşlər, həm ümumiyyətlə burada xidmət edən könüllülər məhz bu yolla qeyd edən D qapısından keçərək tribunalara yaxınlaşır və orada azarkeş kimi yarışı izləyə bilərlər. Bilirsiniz ki, F1-in ən belə deyək qüvvəsi sayılan könüllülərdir və burada kifayət qədər böyük könüllü sayı var. Hələ yanımda da Tural Hümbətov var. Formula 1 könüllüləri üzrə baş menecer. Xoş gördük Tural bəy. Tamam, xoş gördük. Xoş gəldiniz. Tural bəy, ümumiyyətlə məlumat verin. Bax, nə qədər könüllü burada iştirak edir? Ümumiyyətlə könüllərin fəaliyyəti nədən ibarətdir? Saat neçədən neçəyə fəaliyyət göstərirlər? Biz müşahidə edirdik. Buradan yaxınlaşan azarkeşlərə köməkli göstərirdilər, yönəldirdilər tribunlara doğru. Amma ümumi məlumatı sizdən alaq. Buyurun. Bəli, sözsüz ki, qeyd etdiyiniz kimidir və 1500-ə yaxın könüllülər artıq fəaliyyətə başlayıblar. Tam olaraq fəaliyyətdə ötən gün böyük pit yolu gəzintisi tədbirini könüllərimiz uğurla həyata keçirdilər. Buna görə onlara xüsusi təşəkkür düşür. Qeyd etdiyiniz kimi könüllülərin böyük səhrətə artıq tam olaraq işə başladır, amma bir hissəsi daha öncədən başlamışdı. Bir ay əvvəldən könüllərimiz uniforma və akreditasiyalarının paylanmasını artıq həyata keçirdilər. Hər kəs uniforma və akreditasiyasını geyinibdi və artıq yarışlara qoşulublar. Könüllərimiz istər qonaqların gələrkən yerləşdirilməsi, qarşılanması, onların yönləndirilməsi, informasiyanın verilməsi qeyd olunduğu üçün görürsünüz, biletlərin yoxlanması, onların tribunalarda yerləşdirilməsi və hər hansı bir sualları olarsa onların məlumatların ötürülməsində mühüm rol oynayırlar. Könüllərimiz olmasa belə böyük yarışları təşkil etmək sözsüz ki, çox çətin olardı və buna görə biz onlara təşəkkür edirik. Sözünüzə qüvvət, amma mən burada digər xarici vətəndaşları da görürəm ki, onlar da könüllü kimi xidmət göstərirlər. Bəli, bəli, sözsüz ki, bizim 100-ə yaxın könüllərimiz var ki, onlar dünyanın müxtəlif yerlərindən artıq təşrif buyurdular burada. Hansı ölkələrdir? Amerika var, Almanya var, Böyük Britaniyadan gələnlər var, Rusiya, Qazaxıstan var, Çindən gələnlər var, müxtəlif Afrika ölkələrindən gələnlər var. Fərqli yerlərdən var, demək olar, dünyanın bütün hər yerindən könüllərimiz qoşulublar. Ən əsası da bizim qardaş Türkiyədən bizim könüllərimiz var və onlar da heç də bizim yerli könüllərdən geri qalmırlar. Gələn könüllərin böyük əksəriyyəti təcrübəli könüllərdir və müxtəlif yarışlarda bugünə qədər iştirak ediblər. Onlar da burada həm yeni təcrübə əldə etmiş olurlar, həmçinin öz təcrübələrinə daha bir təcrübə qatırlar. Bizim könüllülərdən yeni bir nələrsə öyrənirlər. Bu vacibdir könüllülük üçün, çünki könüllülük nə qədər geniş yayılarsa, bu da dünya üçün çox gözəldir. Təşəkkür edirəm. İşiniz çətindir, həm də məsuliyyətlidir. Uğurlar. Çatdıracağımız informasiya bu saata bunlardan ibarətdir. Təbii ki, həm könüllülərdən müsahibələrimiz olacaq, həm bura yaxınlaşan azarkeşlərdən növbəti saatlarımızda izləyicilərimizə daha ətraflı məlumat çatdıracaq. Buyurun, söz yenidən sizdədir. Təşəkkür edirik Vəfa. İzləyicilərimizə də qeyd edək ki, bizimlə birbaşa bağlantıda əməkdaşımız Vəfa Ağabalayeva idi. Bakı treki qədim və bir o qədər də gözəl Bakının mərkəzində yerləşir. Yarışları izləmək üçün xarici ölkələrdən formula azarkeşləri də paytaxtımıza gəlib. Yarış həyəcanı necə yaşanır? Bu barədə indi daha bir bağlantı yaradacaq və bizimlə birbaşa bağlantıda əməkdaşımız Səkinə Hacıyevadır. Səkinə, salam, hər vaxtın xeyir və turistlərin fikirləri necədir? Bunları səndən eşidək.
Sabahınız xeyir olsun. Biz izləyən bütün tamaşaçıları salamlayırıq. Biz hal-hazırda paytaxtın Fəvvarələr meydanı adlanan ərazisindəyik. Bəli, paytaxtımız növbəti dəfə mötəbər bir yarışa, mötəbər bir tədbirə ev sahibliyi edir və Formula 1 6-cı dəfə paytaxtımızda keçirilir. Biz hal-hazırda turistlərin məhz içəri daxil olduğu ərazidə elə yanımda da turistlər var. Biz onlardan fikirlərini soruşacağıq, Formula 1-dən gözləntilərini soruşacağıq. Hello. Hello. Thank you for interview and how do you feel? Very good. We're excited about the FN weekend. Who are you favorite pilot and what do you expect for F1? I think it has to be Charles Leclerc and yeah, we have great expectations. It will be fun to see. We've never been to Baku before. It's a beautiful city and yeah, we're both very excited. The architecture is super nice, all the old buildings and the modern buildings, and we've got some restaurants we booked as well, so we're excited to try the local food. But my favorite driver will have to be George Russell. George? Yes. Okay, what do you think about our people and our kitchen? Well, we've been here for just a few hours. We got here this morning, so but what we tasted so far was very nice. The food is excellent and the people seem very friendly. So thank you so much. Thank you for interview. Thank you. Bəli, biz turistlərdən soruşduq onların favoritləri kimlərdir və gözləntiləri nələrdir və hal-hazırda onlar da bizə dedilər ki, George, səhv etmirəmsə, onların ən bəyəndikləri pilotdur və gözləntiləri böyükdür. Onlar bizim şəhərimizə daha səhər gəlib çatıblar və hələ ki, çox gəzmək şansları olmayıb. Lakin gördükləri qədəri ilə buranın arxitekturasını, memarlığını, o cümlədən paytaxt ərazisindəki bu tarixliklə modernliyin birlikdə paralelliyini çox bəyəniblər, restoranlarımızı çox bəyəniblər. Yeməklərimizi çox dadmaq şansları olmasa da onların bizim ölkəmizin insanlarının dostpərvərliyi, vətənpərvərliyi və eyni zamanda istiqanlığı onları çox heyran edib. Onlar bunları dedilər. Biz hələlik bunları sizə çatdıra bilirik. Lakin birazdan turistlər daha çox daxil olduqca biz də onlarla birlikdə həm söhbət olmağa çalışacağıq, sizə çatdırmağa çalışacağıq. Hələlik çatdıracaqlarımız bunlardan ibarət idi. Buyurun, söz yenidən sizdə. Təşəkkür edirik məlumatlara görə. Bizimlə birbaşa bağlantıda əməkdaşımız Səkinə Hacıyeva idi. ATV xəbəri izləyirsiniz. Azərbaycan ordusunun ümumqoşun poligonlarında müxtəlif qoşun növlərinin döyüş atışlı intensiv taktiki təlimləri keçirilir. Müdafiə Nazirliyinin məlumatına görə təlimlərin əsas məqsədi bölmələrin döyüş qabiliyyətinin artırılması, şəxsi heyətin praktiki vərdişlərinin inkişaf etdirilməsi ilə peşəkarlıq səviyyəsinin daha da yüksəldilməsi, qoşunların idarə etmə orqanlarının qarşılıqlı fəaliyyətinin təkmilləşdirilməsidir. Quru qoşunları, hərbi, hava, hərbi dəniz və xüsusi təyinatlı qüvvələrin bölmələrinin cəlb edilməsi ilə keçirilən təlimlərin əsas xüsusiyyəti vətən müharibəsi və digər müasir müharibələrin təcrübəsinə əsaslanan yeni taktiki hərəkətlərin yerinə yetirilməsi, şərti düşmənin uzaqdan aşkarlanması sisteminin geniş tətbiqi ilə onun daha effektiv məhv olunmasıdır. Aşkarlanan şərti düşmən hədəfləri müxtəlif aviasiya vasitələri, moto atıcı, artilleriya və tank bölmələri tərəfindən qarşılıqlı əlaqədə məhv edilir. Türkiyədə EFES 2022 çox millətli hərbi təlimlər başa çatıb. Türkiyə Silahlı Qüvvələrinin Mehtaran qrupunun çıxışından sonra Türk ulduzları nümunəvi uçuşlar həyata keçiriblər. Paraşütçülər təlimlərdə iştirak edən ölkələrin dövlət bayraqlarını havada nümayiş etdiriblər. EFES 2022 təlimlərinin mətbuat mərkəzindən verilən məlumata görə bir ay davam edən təlimlərdə bütün tapşırıqlar qüsursuz yerinə yetirilib. Ukraynada müharibənin 107-ci günüdür. Ukraynadan taxıl ixracı ən çox narahatlıq doğuran məsələlərdən biri olaraq qalır. Bu arada Ukrayna və Fransa prezidentləri arasında növbəti dəfə telefon danışığı olub. Prezidentlər Vladimir Zelenski və Emmanuel Macron Ukraynanın Avropa İttifaqına daxil olması perspektivlərini, eləcə də Ukrayna və bütün Avropa üçün təhlükəsizlik təminatı ilə bağlı müzakirələr aparıblar. Bu barədə Zelenski video müraciəti zamanı məlumat verib. Yelisey sarayının mətbuat xidmətini yaydığı açıqlamaya görə, iki ölkənin liderləri cəbhədəki vəziyyəti, həmçinin Kiyevin hərbi texnikaya olan ehtiyacını, siyasi və maliyyə dəstəyi və humanitar yardım məsələlərini müzakirə ediblər. Son vaxtlar ən çox narahatlıq doğuran məsələlərdən biri Ukrayna limanlarındakı vəziyyət və taxıl ixracı ilə bağlıdır.
Afrika Birliği'nin prezidenti ve Senegal'ın dövlət başçısı Macky Sall, Ukraynadan taxıl ixracını təmin etmək üçün rəsmi Kiyevi Odessa limanlarını minalardan təmizləməyə çağırıb. Müharibənin səbəb olduğu taxıl ixracı problemləri ilə əlaqədar Afrikada taxılın qiyməti artıb. Bu, iqlim dəyişikliyinin fəsadlarını daha da qabardıb və qitədə sosial narahatlıqlar riskini artırıb. Qeyd edək ki, dünyada taxıl ixracının 30% Rusiya və Ukraynanın payına düşür. Afrika Birliyinin prezidenti bildirib ki, Ukraynadan taxılın ixracı bərpa olunmasa, Afrika dəhşətli aclıqla üzləşə, bu da qitədə sabitliyi poza bilər. Bir qədər əvvəl rəsmi Moskva da Ukraynanı Odessa limanlarının yaxınlığındakı əraziləri minalardan təmizləməyə çağırmışdı. Rəsmi Kiyev isə bunun qarşı tərəfə limanlara hücum etmək fürsəti verəcəyindən ehtiyat edir. Fərda Abbasova, Ləman Təmirzadə, ASTV Xəbər. İndi Ukraynada vəziyyətlə bağlı son məlumatları Kiyevdə birbaşa bağlantı olan xüsusi müxbirimiz Amal Alışarıdan öyrənəcək. Amal, salam, hər vaxtın xeyir, ümid edirik ki, yaxşısan, buyur söz səndədir. Sabahınız xeyir. Döyüş bölgələrində son sutkadakı vəziyyətə görə tərəflər arasında xüsusi diqqət çəkən hərbi irəliləyişlər müşahidə edilməyib. Həm Şərq cəbhəsində, həm də Qaradəniz hövzəsində hərbi vəziyyət stabil, ağır olaraq qalmaqdadır. Hadisələrin episentri yenə də Donbas regionudur. Donetskin, Svitigorsk və Slavyansk rayonları, Luganskın isə Severodonetsk və Lisiçansk bölgələri əsas qaynar təmas nöqtələridir ki, bütün diqqətlər də bu bölgələrin üzərindədir. Ukrayna Silahlı Qüvvələri Qərərgahının məlumatına görə son sutkada gedən döyüşlərdə Rus ordusuna aid 5 ədəd tank sıradan çıxarıldı. Ukrayna müharibəsində ümumi statistikaya əsasən Rusiyanın itirdiyi tankların sayı 1400-ə yaxındır. O cümlədən Xarkov və Xerson vilayətlərində də strateji nöqtələr uğrunda döyüşlər davam edir. Ukrayna dövləti iyunun 10-u üçün humanitar tədbirlər və təxliyə proqramları ilə bağlı məlumatlar açıqlamayıb. Paytaxtda isə hərbi vəziyyət tam nəzarət altındadır. Kiyev şəhər administrasiyasının toplantısı keçirildi. Toplantıdan çıxan qərara əsasən Kiyev şəhəri Belarusun paytaxtı Minsklə qardaşlıq statusunu, qardaş şəhərlər statusunu ləğv etdi. Bundan başqa desovetizasiya tədbirləri çərçivəsində Kiyev şəhər metropoliteninin Minsk stansiyasının da adı dəyişdiriləcək, stansiya Varşava adlanacaq. Ukraynada son vəziyyət, son xəbərlər bunlardan ibarətdir. Buyurun. Təşəkkür edirik Amal məlumatlara görə. İzləyicilərimizə də qeyd edək ki, bizimlə birbaşa bağlantıda əməkdaşımız Amal Alışarı idi. Hörmətli izləyicilər, daha bir bağlantımız olacaq və biz yenidən əməkdaşımız Səkinə Hacıyevaya bağlanırıq. O, formula yarışlarının gedişatı barədə bizə yeni məlumatlar verməlidir. Səkinə, bir daha salam, söz yenidən səndədir. Hər vaxtınız xeyir olsun. Xəbər verdiyimiz kimi Formula 1 6-cı dəfədir ki, paytaxtımıza keçirilir və turist axını davam edir. Biz onların vaxtını almadan, biz onlarla həm söhbət olmaq istəyirik növbəti dəfə. Hi. Hello, good morning. Good morning. Where are you from? We are from Holland. Holland. Yes. What do you expect? We are here for the race, of course, and we expect to see a very exciting race. We are big Formula 1 fans. We came all the way from Amsterdam to see this race here in Baku. Thank you so much. Who is your favorite pilot? I think it's Max, of course. Max? Yes. Okay. What do you think about our city, our people, our cooks? Well, we just arrived last night, so we're now going to see the nice scenery of your city and see what it has to offer to us. But we have good expectations. Thank you so much. And you? Yeah, same here. love the city. It's great. We had some great food last night and great drinks. And yeah, look forward to watch the city. Going to see the old city now. And then who's your favorite pilot? Yeah, it has to be Max Verstappen. Okay, thank you so much. And you? Max, of course. Max is my favorite. And yeah, I'm very happy to be here. Never been in Azerbaijan. And first impression is very good. We like the weather. We like the people we've met. And we like the food so far. And we are somewhere over there. Must be the ancient center of the city. So yeah. Looking forward to visit that as well. Thank you so much. What is your expect? I expect him to win.
and to see Max, of course. Max, of course. Max. It's for sure. Max. Yeah. He's Dutch, so he's come from Holland. So we have to be for Max. Thank you so much. Thank you so much. Thank you. Biz Tursiyayla həm söhbət olduq, onların fikirlərini öyrəndik. Özləri deməli Hollandiyadan gəliblər və onlar öz həm yerliləri olan Max'ı dəstəkləyirlər. Thank you so much. Onlar Max'ı dəstəkləyirlər və ondan böyük nailiyyət gözləyirlər və düşünürlər ki, elə Max da qalib gələcək bu yarışda və qeyd edim ki, onlar şəhərimizə yeni gəldikləri üçün çox gəzmə şansları olmasa da şəhərimizin tarixiliyini çox bəyəndiklərini söyləyirlər. Hələ ki, dediyim kimi təzə gəliblər və bizim yeməkləri çox dadmaq şansları olmasa da gözləntiləri böyükdür. Şəhərimizi çox seviblər, insanlarımızı çox seviblər və bizim dostpərvərliyimiz onları çox heyran edib. Qeyd etmək istəyirəm ki, hələ çatıracaqlarım bunlardan ibarət idi. Biz turistlərlə həm söhbət olmağa davam edəcəyik, sizə turistlərin gözləntilərini yarışla bağlı çatdırmağa davam edəcəyik. Odur ki, gözünüz bizdə olsun. Buyurun, söz yenidən sizdə. Təşəkkür edirik Səkinə. Əlbəttə ki, bir çox media nümayəndələrinin də, mütəxəssislərin də favoriti Max Verstappen-dir. Onun üçün ümumiyyətlə Bakı treki də çox uğurlu sayılır, amma hər birimiz hələ ki yarışı gözləyirik. Heydər Əliyev Fondu və Mədəniyyət Nazirliyinin dəstəyi ilə keçirilən 8-ci Muğam televiziya müsabiqəsi davam edir. Ötən gün müsabiqənin növbəti dinləməsi Xırdalan şəhərində keçirilib. Xatırladaq ki, Muğam televiziya müsabiqəsi həftədə 2 dəfə, çərşənbə axşamı və cümə axşamları Azərbaycan televiziyası və Mədəniyyət kanalı vasitəsilə canlı yayımlanır. Hörmətli izləyicilər, Aslıbəy xəbərlərin saat 10 olan buraxılışını təqdim etdiyi efirimiz isə gün başladı proqramı ilə davam edəcək. Hələlik.